Qərb Rusiyanın Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasında oynadığı rolunun yanlış olduğu qənaətinə gəlib. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Nyu-Yorkda keçirdiyi mətbuat konferansında deyib. BMT Təhlükəsizlik Şurasının tədbirində iştirakdan sonra keçirilən mətbuat konferansında Lavrov Qarabağdakı sülh məramlar haqqında da danışıb. Stat, hər kəs Qarabağı Azərbaycan ərazisi kimi tanıyandan sonra da bizim Qarabağda faktiki olaraq sülh məramlarımız var. Amma bu məsələ artıq Ermənistana aid deyil. Bu, Rusiya-Azərbaycan arasında iki tərəfli münasibətlərin məsələsidir. Statın sonu.